Qarabağ müharibəsi zamanı 3750 itkin düşmüş şəxsin 11850 ailə üzvündən DNT analizi götürülüb. Bu barədə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun rəhbəri İsmail Axındov məlumat verib. Aşkar olunan kütləvi məzarlıqlarda tapılan qalıqlar üzərində aparılan tədqiqatlar nəticəsində 15 nəfərin kimliyi müəyyən olunub. Qeyd etdiyim kimi Dövlət Təhlükəsizlik Xidmətinin dövlət tərzində müəyyən edilməyən insanların qalıqları itkin düşmüş şəxslər haqqında anti-mortem məlumatların toplanması və mərkəzləşdirilmiş şəkildə idarə olması üzrə çərçivə sazişinə əsasən itkinlərə aid sorğu anketləri, həmçinin itkin ailələrinin əksəriyyətindən bioloji nümunələr toplanmışdır. Toplanmış bioloji nümunələrin hamısından DTX-nın hərbi tibb baş idarəsindəki moleküler genetik laboratoriyada DNT profilləri çıxarılaraq arxivləşdirilmişdir. Bugün biz atılmış bütün addımların nəticəsini artıq görməyə başlamışıq. Artıq 15 nəfər itkin düşmüş şəxsin taleyinə aydınlıq gətirməyə nail olmuşuq. Düzdür, bu rəqəm 4000 itkinin müqabilində çox az görsənir. Lakin bildiyiniz kimi bu başlanğıcdır. Bundan sonra itkin düşmüş şəxslərin eyniləşdirilməsi prosesi daha da intensiv aparılacaqdır və ailələrə daha geniş məlumat veriləcəkdir.